Bir daha xoş gördük dəyərli jurnalistlər. Azərbaycan Belarus Oflan oyunundan sonra Azərbaycan milli komandasının baş məşqçisi Qurban Qurbanovun mətbuat konfransına başlayırıq. Əvvəlcə Qurban müəllim fikrini bildirsin oyunla bağlı, sonra sual olan varsa buyurar. Axşamınız xeyir olsun, salamlı məqdinizi. Mən istəmədik məlum olmaq, amma yəni, məlumiyyətlə nə qədər məlumiyyəti tez görsək, düşünürəm ki, o qədər işimiz faydalı olacaq. Amma mən açıq oyunda razı qaldım. Baxmayaraq, çox yaxşı müdafiə olunan bir komandaya qarşı oynayırdıq, amma belə komandaya qarşı az da olsa, hətta xeyli səbirli olan kontrollarımız oldu. Buna baxmayaraq, istər-istəmədim, boşlarda biraz həyəcan var. Nə qədər olmasa da yeni baş məhsi, ilk oyunlarında yəni, bu normaldır, hansı ki, bunlar baxırsın, amma futbolçuların hər birinə razı qaldım. Yəni, çox istəkli idilər, məlum olmaq istəmədilər. Belə, deməli, qarşıdakı bütün oyunlar bundan da ağır olacaq. Yəni, bu, belə deyək, bizim üçün çox vacib bir oyun oldu. Bütün komandalar, yəni, belə ən azı, hətta bundan da artıq müdafiədə olduğum və əsrinlərə sunuş edəcəklər. Deməli, biz buna da tam hazır olmalıyıq. Məhəbbət etək, Allah təşkilərində sağ olun, məsələn, yəni sona kimi deyənlər bizlərlə oldular və komandasının yanında oldular. Sualım olacaq. Birincisi, Araz Abdullayev və Elgin Yusufzadənin yerdə olmaması ilə bağlıdır. Belə deyək, yəni çox danışmayaq, yəni, həmişə tüm futbolçuda olan kiçik bir səhvlər olur, xətalar olur. Əsli olsun ki, bugün kiçik bir xətayı yol edilər, buna qədər bunu 18-də salmadıq. Bəs bu gün ilk dəfə, yəni, belə deyək, sizin nəzarətiniz altında olan oyuncular oldu, yəni, nəsə ki, ilk dəfə növbənə çıxdılar, razı qaldınız mı onlar? Razı qaldım, açıqı. Açıqı mən, belə deyək, daha çox həyəcanlı olmalarını gözləyirdim, çünki belə onun üçün vardı 30-31 yaşlı rəsim 29, yəni belə də az yaş deyirdi, yəni bununla kimi xeyli vaxt milli komandada oynamayıb və birdən-birə ola bilər ki, həyəcan hissi olmalıdır, amma yəni, açığı yəni bundan da zəif olasıydılar, onlarla başa düşərdim, amma yəni çox razı qaldım hər birindən, hansı ki, həqiqətən nəyin üzərində çalışmışdır, nəyin üzərində işləmişdir, hamısını düzgün yerinə etməyə çalışdır. Rəşad. Rəşad, Bostacar qəzeti qurban mənim oyundan razı qaldığınızı dediniz. Bəs nədən razı qaldınız? Nə qarmi etmədi bu oyunda? İlk olaraq nəticə. İkinci olaraq biraz da, özümüzü başqa hesab yoxdur, biraz da təkibət mübarizələrdə bəlkə olmalıyıq. Çünki əks hücumda oynayan komandaya qarşı mütləq daha yaxın oynamalıyıq. Yəni, belə oyunda 2-3 əks hücuma çıxan komandanı, yəni, əgər biz buraxırıqsa buna biraz normal baxıram. Yəni, bu nə qədər desəm də ki, düzgün oynayacaq, bu yəni mümkünsüzdür, yəni mütləqdə, amma ondan artıq 4-5 olunca deməli, ona biz daha çox diqqət ayırmalıyıq. Biraz onun üzərində yəni, futbolçular yəni, vaxtımız olacaq, hansı ki, ona daha çox vaxt ayrı söylər. Salih. Bilirəm, təfərrüatda var mı? Sizinlə o bayaq ki, məsələ ilə bağlı. Sadəcə bir sual maraqlıdır. Bu etdikləri xəta onların Antalya gelişində qarşısını alacaq qədər böyük bir xətadır, yoxsa Antalya aparacaq sonra? Böyük bir xəta deyil, yəni, ola bilər biri geçsin, biri geçməsin. Yəni, belə bir, bugün qaydım otelə, otelə qaydanın sonra tam yəni, ətrafını tanışacağım, yəni, qərarımı verəcəm. İki mühür. Onun ərzində bu nədəmlər var idi. Məncə Qarabağ milli komandının burası saxlanmaq istəyirəm. Öyrə də ki, sizin oyun taktikanızı yox. Ancaq hətta bir epizodda
güc zərbəsindən başlayıb qapıçıya qədər topu geri qaytarır. Bizim futbolçuların, yəni milli komandanın oyunçuları, nə vaxt bizim futbolu, o vaxt ki, icma meyilli oynadılar, biz bu nəticəsi müdafiə oynadılar. Amma buna baxmayaraq, futbolçuların çox da icma meyilli bir həvəs göstərməmək. Məclisin bunu qapıdan sonra yoxdur, amma qapıçı var, geri ötürmələr daha çox narahat olunan məqamlarım var. İnşallah biz müdafiə futbol oynamadıq. Yəni oynamaq fikrimiz də yoxdur. Amma belə deyək, yəni 85-ci dəqiqədə mən heç kim deməmişdim ki, güc zərbəsindən yəni bu cür başlayaq. Belə bir bəzən futbolçunun belə deyək, yəni öz fikri olub, bəzən yəni belə hallar baş verir, amma belə yəni bunu biz bugün görməyimiz daha yaxşıdır. Amma yəni mən inanmıram ki, yəni mən düşünmürəm ki, biz müdafiə futbol oynadıq və əgər bizim belə deyək, konversiyonlarımıza baxsaz, yəni düşünürəm ki, o ötürmələr, nə qədər düzgün də ötürmələr oldu ki, qabağa, hansı ki, hətta qapçı meydançasına qədər belə deyək, əqqoqdan gedib çıxdıq. Yəni belə, bir tərəfdən də əgər rəqib həqiqətən yaxşı müdafə olunursa, bəzən belə hallara bir çox rast gəlir. Hansı ki, məcbur ki, bəzən topu geriyə götürmək, hansı ki, səmtini deyək, dəyişməyə, bəhcəni digər tərəfdən qurmalı. Fərəz Qoyun. Fərəz Aslanov, Qurban Məlim. Mən dünən ki, 21-lə bağlı sual verməzikəm. O oyunu izlədinizmi? İzləmişsə, onların oyunu bizi təsir başladı. Rəşadla danışmışsınız bu oyundan sonra perspektivdə komandalarını gözləyirsiniz. İzlədim, bəli, canlı izlədim oyunu. Bir də deyək, açıqı oyuna razı qaldım, əlbəttə ki, hansı ki, çünki bəlkə kənardan biraz başqa görünər, yəni bizim istədiklərimiz, məşrin istədiyi meydanda, yəni düzgün yerinə yetiriləndə biz bundan razı qalırıq. Əlbəttə ki, və belə bir hava şəraitində istərsəniz, yəni hər düşündüyüm futbolu göstərmək də yəni, bir arada alınmaz. Amma ümumən, yəni ən azından o komandada oyunumuzdan insanını gördüm və çox yaxşı düşündüm, hücumlar gördüm. O futbolçular 90 dəqiqə, yəni belə intizamlı oynamaq. Dediyim ki, bəzi ötəkdəki mazələr hansı ki məğlub olurdular, amma ümumən belə yəni, hər futbolcu bilir ki, bunu nə edir və hər xətt, yəni müdafiə xətti, yəni müdafiə hücum xətti, yəni onlar hər biri bilirdilər ki, meydanda hətta 900 lirə qəyətmək lazımdır, çox yaxşı baxa düşürdülər. Və belə inşallah tələb edəcək işləyəcək, inşallah düşünürəm ki, inşallah yaxşılığa doğru gedir hər şey. Ən azından o futbolçularda, belə deyək, yəni o imamı yaratılan futbolçularda meydanda özünü həm toplu, həm topsuz düzgün bərin etməklə çox vacib adımlardır, hansı ki bunu edirlər və bugün tez bir zamanda bunu bacardırlar. Buyurun. Qurban, bu sual daha çox AFFA İcraiyyə Komitəsinin üzvü kimi sizə vermək istəyirəm. Çünki dünənki gənclərin oyunu, bugün əsas millinin oyunu, bilirsiniz ki, gənclər millisinin mənfi 18-dir vurduğu, buraxdığı topların hesabı. Əsas milli də Moldova, Belarusiyayla oyunlar göstərir ki, gol vurmaqda, hücumda problemlərimiz var. Yəni, bunu inkar etmək mümkün deyil. AFFA İcraiyyə Komitəsinin üzvü kimi qarşıdakı vaxtda AFFA-nın yəni qarşısında belə bir məsələ qaldırmaq düşünürsünüz ki, bölgələrdə hansısa bir futbol akademiyaları, uşaq məktəbləri artıq tikilməsinin, yəni bu siyasətin bu yönə istiqamətlənməsinin vaxtıdır. Amma belə deyək, yəni, bu yöndə çoxdan işlər gedir. Ola bilər bəlkə hansı bölgələrdə yəni, zəifdir, hansı bölgələrdə çatışmır, amma ümumən, yəni, belə bütün bölgələrə diqqət ayrılır və sadəcə yəni, bunu əlbəttə biz bunu daha da yaxşılaşdırmalıyıq, daha da çox vaxt ayırmalıyıq, daha da diqqət, daha çox diqqət ayırmalıyıq, amma yəni, İcraiyyə Komitəsində bugün mən onu qaldıracağım, qaldırmayacağım, biraz düzgün çıxmaq, amma ümumən hər dəfə yəni, bu ətrafda yəni, danışıqlar olur, yəni, diskusiya olur və belə həmişə Azərbaycan futbolunu belə deyək, gələcəyi üçün yəni fikirlər bildirilir o. Buyurun. Mən iki sualım olacaq, amma təbii ki, sizə cavab edə bilərsiniz. Birinci sualım belədir.
Azərbaycan mühəmməsinin ümumiyyətlə Rəşad Sadıqova əvəzləyəcəyi axarın batısıdır. Bu birinci sualın, ikinci sualın demək, qurbanımızın müdafiədən yüzünü kesməsi ilə bağlıdır. Qurban qurban olmaqla vaxt tələb olunacaq ki, bizim qurbanımız müdafiədən yüzünü kesəbilsin. İnsan hansına cavab istəyirsəm, hansına istəyirsəm. Yox, yəni, əlbəttə biz hörmətlə başlayıq hər bir sualla, inşallah sizə cavab verəcəm. Yəni, belə deyək, yəni, bu qədər Rəşad Sadıqova ilə oynayır. Yəni, əvəzləyici tapmaq dedik ki, yəni, biraz əlbəttə ki, istəyirdim həmcə, yəni, hər bir məşq istəyirdim, Rəşad Tümkün Bolças komandasında olsun. Bugün əvəzləri ki, axtarıram desəm, belə düzgün çıxmaz. Çünki hər bir futbolçuya, yəni komandada olan futbolçuya biz güvənir, inanırıq və onların üzərində biz oynayırıq. Bir, ikincisi, belə deyək, bəlkə sabah lazım olsa Rəşadı yenidən geri qaytaracaq. Belə yəni, futboldur, yəni görürsünüz ki, hər gün hər hansı bir dəyişiklik baş verir, hər hansı bir yəni, cəzalar olur, yəni belə deyək, hansı ki, bizim dəki oyuncuya ehtiyacımız var mütləq şəkildə, amma qaldı ki, müdafiədən hücuma keçmək açığı biz həmişə topla, yəni birbaşa yox, həmişə biz çalışmışıq ki, sırf yəni, hücumları hamısını müdafiədən yəni, düzgün hücuma keçək. Yəni, bugün özünüz gördünüz, çox xeyli sayda bizim belə deyək, yəni, düşünümüz hücumlarımız oldu, hansı ki, birbaşa qarşıdan başladı, birbaşa müdafiədən başladı, sonra yarı müdafiə, sonra bizim xətti və yaxud birbaşa deyək ki, bizimçilərimizdə. Bu, əgər top arxadan, yəni gedib rəqib meydançasına çıxırsa, rəqib cəlbələrinizə çıxırsa, bu müdafiədən hücuma keçmək deməkdir. Yəni, biz mütləq bunun üzərində işləyirik, çalışırıq və daha da çalışırıq ki, bunu təkmilləşdirməyə daha da yaxşılaşdırmaq. Buyurun. Qurbanəlində Rəşadla bağlı məsələ istəyən məsələsiniz bilirəsiniz. Rəşad Sadıqovun tutduğu mövqeyi Uyurmur Meclisində, Qarabağda, futbolçu kimi, eyni zamanda başmaqçı kimi. Bir insan fiziki olaraq bu işləri çatdırması qeyri-mümkündür. Gələcəkdə Rəşad Sadıqovun uğursuzluğunun səbəbkarı kimi, səbəbi olaraq daha doğrusu, bu kimi amillərin ön planlı olması sizi narahat edəmir ki, yəni Rəşad Sadıqovun özünü də, çünki mən soruşmuşum özündən nə qədər özünü var çatdıracam deyirdi, amma görmən ki, bu məğubiyyətlər davam edərsə, birbaşa olaraq, hədəf olaraq siz və Rəşad Sadıqov göstərəcək. Bu birinci sualın, digər tərəfdən Amalın sualının davamı olaraq, siz Bölgəldə Akademiyadan danışırsınız. Qarabağ Futbol Akademiyasında vəziyyətlə işlə ilaçanda mövzumla maraqlanmışdım. Yalnız bir yaş qrupunda, 12 yaş qrupunuzun dönü cəllərində ön qıladı, pilələyib. Dəbii ki, məşqçi bizi nəticə tələb edəmir, deyə bilərsiniz, amma əgər məşqçi işi varsa, o da nəticə olmalıdır. Təşəkkür. Akademiya ilə bağlı, yəni bilirsiniz, biz keçən ilə öz akademiyamıza daha çox diqqət ayırmağa başlamışıq və demək olar ki, bütün yaş qrupları eyni sistemdə çalışır, eyni sistemdə işləyir. Və məsciddən biz əlbəttə ki, məscid tələb edirik. Digər tərəfdən biz çalışırıq ki, o məscidləri yetişdirməyə. Yəni, təkcə, yəni, bunu biz fikirləşdik ki, bizim akademiyada işləyən məşqlərin hamısı hazırdır, tam yəni nəticəyə bugün hazırdır, yəni yalan yerəm. Digər tərəfdən, yəni birinci yer bir komanda üçündür. Yəni, hər yaş qrupunda, əlbəttə ki, bugün ilk yerini tutmaq, yəni bu o qədər də asan deyil, çətin olar, amma belə deyək, bizim ən böyük, yəni daha düzgün fikrimiz məhsini belə deyək ki, o daha çox formalaşması və o verilən qurulan sistemi daha da yaxşı yerinə yetirməsidir bugünkü. Və bunu da futbolçuların, yəni az yaşlı futbolçuların yerinə yetirməsi əlbəttə ki, biraz çətindir, amma onlara bugün bəzən futbol tam nəticələrin əlavə onların ayrı-ayrılıqda belə deyək, yəni ustalıq həyələrini qaldırmaq lazımdır. Mən belə çox futbolçunun ayrı individual fərqli məşqlərimiz olur, fərqli məşqlər veririk, amma yəni siz düşünməyin ki, biz heç bir məşqdən
əməkçi tələb eləmirik, yox əksinə eləyirik və bununla bərabər onun özünün də yəni, öz elmini, savadını artırmasını daha çox tələb eləyirik. Birinci sual. Rəşad Sadıqov, yəni Rəşad ümumiyyətcə, belə deyək, yəni hər bir lider yəni, elə belə olmur. Əgər o öz üzərində çox çalışırsa, o öz işinə daha çox vaxt ayırırsa, yəni bunu bacarırsa o lider olur. Və bu gün də biz əgər bilsəydik ki, Rəşadın gücü çatmayacaq, yəni bu şeyləri biz ondan tələb eləməzdik. Tələb eləməz idik və bugün əgər biz riski uğursuzluq olsa, yəni birbaşa biz günahkar olacaq, əgər biz bugün uğursuzluqdan qorxsaq, nə Rəşad və digərləri biz heç bu addımı atmazdık və buna gəlməzdik və heç bir lider, heç bir işlə düşünmürəm ki, mən ancaq uğur əldə edəcəm deyə yəni, gəlir. O uğursuzluğu əvvəl göz qabağına gətirir, əvvəl uğursuzluğa hazır olub, sonra uğur qazanmağı davam edir. Ona görə bugün və digər tərəfdən əgər bu idvandırsa, burada mütləq uğursuzluq da olacaq, yəni uğur da olacaq. Sadəcə biz, əgər mən bugün bilsəm ki, mən sabah uğursuz olacağım və futbola nifrət edəcəm və işləmək istəməyəcəm, mən bugün öz kariyerimi saxlayaram. Ona görə, yəni mən uğursuzluqdan qorxmuram, çünki bunu futbolçulara da mən çatdırmışam. Sadəcə mən özümə dəyər verməyə bacarmalıyam, özümü həmişə düzəltməliyəm ki, həmişə düzgün çalışmağa çalışım, həmişə tələbkar olum, ilk növbədə özümdən və uğursuzluq olacaq, yəni ola bilər haradasa gücümüz çatmadı, ola bilər nəyisə düzgün bilməliyik, bu başqadır, amma nəyə edirəm ki, biz uğursuzluqdan qorxmuruq və beləcə də Rəşad, yəni biz ona, əgər bacarmasa bu işi, yəni biz ona deməzdik ki, bu işlərin yəni, bu işlərin də dursun. Sənə uğursuzluqla bağlı, yəni onun azından masajı olaraq, həmsiz Rəşad, Azərbaycan futbolcu bir dəyərdir. Yəni bu dəyərin tamşaçı və azarkeş futbol ümumiyyətində bir bağlıca, yəni zəifləməsə baxıbdan ki, belə işləri gördülər, nə olur, qazanmadılar. Bu bir tərəflədiyiniz, sırf bu baxıbdan zəifləməsiz. Bu danışıqlar həmişə olacaq. Bu söhbətlər həmişə olacaq. Əgər biz belə deyək, yəni 4 il, 5 il uğur qazanırıq, sonra qazanmadıqsa və sonra bizim dəyərimiz itirilirsə, yəni belə biraz məndə başlı, yəni bu işləməyə dəyilməz. Yəni sadəcə hamınız bilirsiniz ki, özünüz dəfə də məndən yaxşı bilirsiniz ki, kim nə dərəcədə, nə qədər vaxt ayırmışdır, kim nə qədər işləyir. Yəni yenə deyirəm ki, yəni o fikirlərdən mən qorxmuram, çəkinmirəm. Yəni uğursuzluq olacaq, uğursuzluq həmişə uğur olmur ki. Yəni ona görə biraz belə o fikirə mən çox da belə deyək, yəni hissə çıxmasına önəm vermirəm. Buyurun, Şəfə. Bunu mən bugünkü oyundan danışmaq istəyirik. Bir çox sahəli əvəz etmələrdən istifadə elədiniz. Yeni futbolçuları oynamaq şansı yaratdınız. İlk hissədə fərqli heyət, ikinci yarıda fərqli heyət. Bilmirsən, baş məşqçi kimi ilk hissədəki oyun sizə daha çox xoş gəldi, yoxsa ikinci hissədəki? Mənə elə gəlir, amma birinci hissədə komanda daha baxımlı, daha istəkli görünürdü. İlk hissədə və ikinci hissənin ortalarına kimi həqiqətən belə tam nə istəyirdim, nə danışmışdır, nə cür çalışmışdırsa, yəni onu tam gördüm. Amma sonra bir 15-20 dəqiqə almış, bəlkə o sistem biraz pozuldu və tam istədiyimiz kimi yəni, oyuncu malcı qura bilmədi və həm biraz yorğunçuluq, istərsiniz, həm dediyim kimi çox əvəz etmələr, buna normal haldır, amma ilk hissə, ikinci hissənin yarısına kimi yəni, daha çox razı qaldım. Başqa soran yoxsa? Buyurun. Üçüncü sual da var. Çalışmaqdan söz düşdü. Birinci hissədə cərimə zərbəsi ev tapşırıqıydı. Amma sonra bunu biz görmədik. Bu birinci ev tapşırığının uğursuz olmasından irəli gəldi ya ehtiyac duymadınız? İkinci yenə həmin mövqədə olmuşdu. Yəni zaten onu etsəydik, biləcəkdilər, onu etsəydik. Amma indi belə deyək, yəni bəzi ev tapşırıqlarını yəni, etməyə çalışırıq, dünə dərəcə alınır, amma bugün hamısını belə deyək, yəni oyunda göstərməklə belə istəmirik ki, daima hamısını istifadə edir, amma belə ev tapşırıqlarımız var, yəni hər
belə deyək, toplantıda bəlkə də 3-4 hansı tam onun üzərində çalışılıqdır, onu əsas törmək kimi tam hazırlamağa, hazır olmağa. Çox sağ olun, jurnalistlər. Olurlar. Sağ olun.